Azərbaycan Milli Mətbuatının banisi, görkəmli maarifçi 1837-ci il iyunun 28-də Göyçay qəzasının Zərdab kəndində anadan olub. İlk təhsilini Mollaxanada alıb, orta təhsilini Tiflisdə tamamlayıb. Moskva Universitetini bitirib. İxtisas da təbiyyəşünas olan Zərdabi 1869-cu ildə Bakı şəhərində Rus dilində orta məktəbdə təbiyyəşünaslıqdan dərs deməyə başlayır. 1873-cü ildə Nəcəb bəy Vəzirov və Əsgər ağa Adgözəlov ilə birgə Mirzə Fətəli Axundov, Hacı Qara və Lənkəran xanının vəziri komediyalarını tamaşaya qoyur. 1901-ci ildə Bakıda Azərbaycanlı qızlar üçün ilk məktəbin açılmasında yaxından iştirak edir. 1875-ci il iyulun 22-sində Azərbaycanda ilk milli qəzet olan Əkinçinin nəşrinə başlayır. Lakin qəzetin ömrü uzun çəkmir və 1977-ci il sentyabrın 29-unda nəşri dayandırılır. 1880-1890-cı illərdə Həsən bəyin Bakıda və Tiflisdə çıxan Ziya, Keşkül, Kasbi, Novoyi Obuzreniyi və digər qəzetlərdə Azərbaycan və Rus dillərində çoxlu elmi kütləvi məqalələr nəşr olunur. Ömrünün sonlarına yaxın Bakı şəhər dumasının maarif şöbəsində işləyir. 1907-ci il noyabrın 28-də vəfat edir və köhnə Bibi Heybət məscidinin yaxınlığında dəfn olunur. Məzarı 1957-ci illərdə Fəxri Xiyabana köçürülür. Azərbaycan Təbiət Tarixçiliyi Gəncə Pedagoji İnstitutu Həsən bəy Zərdabının adını daşıyır.